Azərbaycanda rəhabeliyət, sənəfilik adı ilə ən yaxşı yayan Abu Zey həmşə öz videolarında özünü göstərməldi ki, onun uzun saqqalı və qısa balağına görə söhbəti dinləməkdən vaz keçməsinlər. Amma bu dəfə açıq-açar Bakıda küçələrdə gəzərək sənəfiliyi təbliğ etmək qərarına gəldi. Şalvarının balağını qısa saxlasa da, saqqalını zərurətdir deyərək qırxıb küçədə təbliğatə başladı. Buyuraq baxaq. Rah ha kimyam Rah ha kimyam Ya düşdüm səs salafətə illər amma çi Rah ha kimyam Rah ha kimyam Ya düşdüm çi səs salafətə illər amma çi Rah ha kimyam Salam ay pozcan qədə çay pozcan sizi selaf edir çölə candır pozcan çölə edir çölə candır pozcan Etkilirsiz mi selaf olmaqərə nə qədər qolurlar çoxlu çoxlu qolurlar çoxlu çoxdur qolurlar Suriyada əziz qardaşlarımız qəstəylər Yahabiya Yahabiya Ya size Suriye'de ya da çakla inanın Daha bir Ayçam ağ, gəlin Sənəfliyə sədə çoxlu pul verəsiz, sədə çoxlu pul verə. Sənəfi onun Suriyaya gedin, saat 50 kişi ilə əlaqəyə girin. Ayçam bala, am bala. Alam sizə bomba qoşub məcəttəyə yol verə. Salafiyem, salafiyem Ya özmürüm kullar bomba koşulmağa eladı Salafiyem, salafiyem, salafiyem